Əziz tamaşaçılar, Şuşada Beynəlxalq Kulinariya Festivalı keçirilir. Festivalda nələr nümayiş olunur və bu tədbirin önəmi nədən ibarətdir? Bu suallara cavabları hazırda Şuşada bizimlə birbaşa bağlantılı olan əməkdaşımız Ruzana Kərimlidən öyrənəcəyik. Buyur Ruzana, söz səndədir. Hər vaxtın xeyirli olsun Rüstəm, hər vaxtınız xeyirli olsun hörmətli tamaşaçılarımız. Bugün mən sizi gözəl bir məkandan, Dilbər Gülşəmizdən, Mədəniyyət Ocağımızdan, Şuşadan salamlayıram. Mən boş yerə Mədəniyyət Ocağı sözünü demədim. Çünki Mədəniyyət Ocağımız məhz Şuşada bugün Azərbaycan mədəniyyətinin nümunəsi sayılan milli mətbəximizin nümunələrindən ibarət sərgi təşkil olunub. Şuşada Beynəlxalq Kulinariya Festivalı keçirilir. Festivalda həm milli mətbəximizin nümunələri, həm də dünya ölkələrinin bir-birindən ləzziz təamları sərgilənir. Burada bir-birindən fərqli pavilyonlar qurulub ki, bu pavilyonlarda da həm yerli aşbazlar, həm dünya ölkələrindən gələn aşbazlar fərqli yeməklər bişirirlər. Yəni bura gələn qonaqlar həm yeməklərin dadına baxa bilərlər, həm də aşbazların yeməkləri hazırlanma sirlərini onlarla bölüşdürürlər. Həmin sirlərlə tanış ola bilərlər. Bugün Şuşa qonaqları belə gözəl nurla qarşıladı. Göydən nur ələnir, yağış yağır. Ancaq buna baxmayaraq pavilyonlara, yeməklərə maraq olduqca böyüdü. Mən sizə göstərə bilərəm. Bax gördüyünüz kimi pavilyonlarda insan onlar axışıb həm yemək yeyirlər, həm buradakı gözəlliyin dadını çıxardırlar. Rüstəm, onu da qeyd edək ki, pavilyonlarda həmçinin dequstasiya bölmələri də xüsusi var ki, xaricdən gətirilən məhsullar məhz burada gələn qonaqlara təqdim olunur ki, gələn qonaqlar onlardan dequstasiya eləyib, yəni dadına baxa bilərlər. Bugünlük isə Rüstəm, bu efirlik bizdən bu qədər, gözəl Şuşamızdan bu qədər, növbəti efirlərdə görüşmək ümidiylə. Çox sağ ol Ruzana, ətraflı məlumata görə sənə təşəkkür edirik. Biz isə davam edirik.